9-dur. Hər vaxtınız xeyir olsun. E, Günlərla axtarırdıqsa Azərbaycan dilindən sualları tapaq. Sadəcə mövzular haqqında məlumat vermişdim. Artıq Azərbaycan dilindən sualları tapmışam. İngilis dili də var. Riyaziyyat 10 faizdir. Riyaziyyat bir kənara qoyaq. Mən tapdım Azərbaycan dili sildə. Azərbaycan dilindən 10 sualın tapmışam. 10 sualın qrammatika, yəni 10, 12 dənə qrammatik sualı olur. Onlara baxacağınız izahlı şəkildə Deməz birdən başlayıb. Hansı cümlədə də ədad işləməmişdir? Sən ki bunu bilirdin, sən ki ədaddı. Bizdən xəbəri var idi ki, sual ədadı. Elmir ona görə gəlmişdi ki, ki artıq vergül varsa bağlayıcıdır. Cavab qələcə C. c. Deyilir, ən maraqlı fikir Tahirə məxsus idi. Burada bir şey yoxdur. Biraz yaxınlaşdıq, bəlkə yaxşı örməsiz deyə. Zeynəb daha diqqətli idi, daha qüvvətli ədad. Cavab qələ burada da nə? Deməli, cavab qələ C variantı. 2-ci sual. Söz sözü pozulmuş cümləni müəyyən edin. Qardaşı Adil daha çox çalışırdı. Çalışırdı kim? Adil yoxsa çalışırdı daha çox? Bu da pozulmuyor. Bizdə heç bir şey yoxdur. Samir, Samir rayonuna nə vaxt qayıtmırsan? Bu Samir müraciətidir, xitabdır. Problem yoxdur. Virgül qoyub rayonuna nə vaxt qayıtmırsan kim? Samir. Samir isə deyir də onun. Burada bir şey yoxdur. Uşaqların çox ıı, uşaqların çox yolu Ə, aldı kəndə sarı. Aləm vurdu bir-birinə. Burada demək istirir ki, uşaqların yolu kəndə sarı saldı. Cavab C idi. Hər gün meşədən odun gətirir. Odun gətirərdi kim? Biz. Hə, nə vaxt? Hər gün. Hardan? Meşədən. Burada bir şey yoxdur. Gündən-gündən uşağın halı yaxşılaşırdı, yaxşılaşırdı. Nə? Uşağın halı, 3-cü növ. Və gündən-gündən burada da bir şey yoxdur. Yəni cavab burada qala C variantı. Görürsünüz nə qədər elə sadə düşüb, yəni. 3-cü suala baxaq. Hansı sözdə səslərin sayı hərflərin sayından azdır? Yəni səss düşmə baş verir. Adın müasir müasir olur. Cavab odur. Bilirsiz də, u-a-da düşür. Bərayətdə y girir, ailədə y girir bilirsiz. Etibarda, etibarlı olduğu kimi qalır. İnamla, inamla. Burada da lalənmandan kimi olur. E, yəni bura cavab qalır, nə? A variantı. Sonra 4-cü suala baxaq. Qarşılıq bir-gəliş növdə olan feillərdə zərfiyyəti məyənləşdirin. Ə qarışıq büzdürün növləşəkilsi nə idi? Ş da, ışış idi. Ə A-da büzməkdən büzüşmək, girməkdən girişmək, ya, yarmaqdan yarışmaq olmaz, ayrılmaz getdi. Ya A-da düz yədir, amma üçüncü söz düzəlmədiyinə görə A-nı götürmürük. B-yə baxırıq. Gülməkdən gülüşmək, didməkdən didişmək, salam salam, salam salamdan salamlamaq feili, salamlamadan salamlaşma. Ş orada feildən feil düzəldir. Həm də qarışıq büzdürün növləşəkilsidir. Bura diqqətli mox lazımdır. Salam sözün kökü. Salamdan salamlamaq, salamlamaqdan salamlaşmaq, salamlaşmaqdan salamlaşmaq. İki leksik və qrammatik. İsimdən düzəldi fel, sonra da laha ilə işi arasında feldən fel. Fiil. Şəkilçilikdə feldən fel fiil düzəltdi. Yəni qarışıq bir girişdir. Cavab qaldı B. C-də çalmaq, çalmaqdan çalıq q qarışıq bir giriş deyil. Danan danış sözü yoxdur. Deməkdən dəyişmək ola bilər, amma ola ikisi düz gəlmir. Sonra D variantında. Bitməkdən bitişmək, məçtubdan məçtublanmaq sözü yoxdur. Məçtublaşmaqdır. Laş bütögdür orada. Bura çaşmaq lazımdır, amma salamlaşmaq ə, xüsus olaraq keçmişi yada saxlamaq lazımsınız. Sağ ol sözünün kökü sağ oldan sağolla sözü yoxdur. Sağollamaq bir nə var? Sağollaşmaq var, amma bura biri düz gəldi də. İkisi. Yenə də biri düz gəlmir, üçü də düz gəlməli. Yalnız e, bu B də düz gəlir. Y-ə baxaq. Sormaqdan soruşmaq, e, yanaşmaq, e, yanmaqdan yanaşmaq. Yo, yanmaq başqa dır. Od tutmaq söhbət gedir o. E, Gündən güləşmək. Gündən güləşmə olmaz axı. Gül sözü 1-2 e, var, güləşmək olmaz. E, cavab qalıb burada nəyəni? B variantı. Gələr 5-ci suala. Deyir ki, hansı cümlədə ə deməli mübtəda bu mübtəda vəzifəsindədir. Bu nə vaxt təyin olur? İsim aid olur, qabağında yerli təyin olunur. Mübtəda olanda isə xəbərdən bağlı olur. Yəni sual verəndə avtomatik buyə sual verilir. Ə e, belə A-dan baxaq. Bu kitabda e, çox oxuyub. Ə e, bu kitabda. Yəni bu kitab. Üçə təyin vəzifəsindədir işarə əvəzli idi. Təyin vəzifəsindədir. A olmaz. B də məndə onun səabı da, e, səabı da elə budur. Odur, budur. Bu da ciddi əvəzliyə. Yəni bu da vəzifəsində deyil. E, bu məsələdə hər gün məni narahat edir. Narahat edir də nə? Məsələ, hansı məsələ? Bu məsələ. Bu da təyin vəzifəsindədir. İsmailiddir burada. Bu mənim düşündüyümdən də çətin elmiş. Çətin elmiş nə? Avtomatik bu. Nəsə demiş bu. Nədən e, necə çətindirmiş, mənim düşündüyümdən də çətiniymiş. Cavab qalır nə? E, bura D variantı. E də bu gün Hamı Səidin yanında idi. Səidin yanında idi. 3-cü növ bir işdə xəbər gedir. Səidin yanında idi kim? Hamı. Nə vaxt? Bu gün. Artıq burada gün ayrılmır. Bu gün bir yerdə zaman zərfi gedir orada. O bilsiz yəqin. 6-cı suala baxaq. Deməli, nida ilə düzəlmiş nidal cümləsini müəyyən edin. Düz cüməs olmalıdır, həm də nida ilə düzəlməlidir. İşinin vaxtında yet yerinə yetir ha. İşinin vaxtında yerinə yetir ha. Və ədas gedir burada daha çox. Gör nə nə gör nə günlərə qaldıq. Burada bir şey verməyib. E, eh bu qoca vaxtımda nədir başıma gələnlər eh. Burada Burda da qala C səvitmirəmsə, D-də A ah, çəkmək üçün məsələlər yelmə olmaz, burda bir şey yoxdur. E, A-dan sonra vergül qoysam mənim bu məsələn, deyim ki, köməksizlik hissi ola bilər, amma A-dan sonra vergül yoxdur. Boş A ah, çəkmək də deyir burda. Gələk e, əvvəlcə sən ondan soruşardın. Burda da bir şey yoxdur. E, cavab qalıb burda dedik, 7-ci suala baxaq. Nəticə bir mürəkkəb cümlə deyil. G-dən başlayaq burda bu dəfə. Hər gün bizə gələr və bir yerdə idman edərdik. Bizə gələr o, idman edərdik biz idərdik. Bu mürəccəb. Biz gəlmişdik, siz yox idiniz. Gələn biz idik, yox olan siz idiniz. Bu da mürəccəb. Xeyir dedim, həyf ki, kimsən inandıra bilmədim. Deyən də mənəm, inandıra bilməyən də mənəm. Bu sadə cümlədir. Mürəkkəb cümlə odur ki, iki mübtədaq çıx xəbər olsun cümlədə. Cavabda, cavab burda sadə C variantıdır. Soruşdum amma cavab vermədi. ım Bir də vermədi. Mən soruşdum, o cavab vermədi. Bilirdi ki, heçnə nail ola bilməyəcək. O nəyi bilirdi? Heçnə nail ola bilməyəcəyini. Bu da mürəkkəb cümlədir, təbii ki, sadələşdirdik. Cavab burada qalıb C variant. Sonra baxırıq 8-ci suala. 8-də aşağıdakılardan biri fərqlidir. Adbat, yanbayan baxıram. Amba Görürəm ki, bunlar babitləşdirici ilə bitişdirici e, ilə üzərlib burda. Deməli, yalnız üzbəüz. Yalnız D variantında vur ha vur, çal ha çal sözləri var. Onlar e, ha ilə yaranır, abba ilə yaranmır. Ona görə cavab burda D variantıdır. Qalan üzbəüzdür, anbaan'dır, yanbaan'dır, adıbaat'dır. Onlar babitləşdirici ilə e, birləşiblər. E, Bura 9-cu suala baxaq. Hansı cümlədə iki düzəltmə söz işlənmişdir? İki düzəltmə söz olmalıdır. E variantından başlayaq. İrəldə dağ görünürdü. Dağ isimdir. İrəldə bu da sadə sözlərdir. Hər gün onun qarşılayır. Qarşı sözü var, qarşılanmaq var. Amma qalan qrammatikdir. Bizə deyir, iki düzəltmə söz olsun. Burada bir dənə söz var. Həmçində düzəltmə sözdür. Bəli, bir leksik ədədisi var. Kitabda maraqlı məqalə var. Maraqdan maraqlı düzəltmə bir dənə var, amma kitabda da qrammatikdə olmaz. Ondan ərizdə hazırlanır undan burada düzəltmə hazırlamaq sözü bizə düzmədir vəssalam a da balıqdan balıqçı balıqçılar ç ç düzəldi leksik bir dənə lar qrammatik estakadan necə estakadanı təmizlədilər təmizləmək sözü, təmiz sözü var isim təmizdən təmizləmək təmizləddi qrammatik təmizlədilər yine qrammatik deməli bizə on soruşmur onsuz bizə düzəltmə sözü soruşur təmizləmək sözü düzəltmədir Balıx sözü düzəltmə olduğu üçün cavab qalır A variantı. Biz keçirik indi 10-cu sualı. Hazır cümlədə düzəltmə ismin kökü feildir. Deməli düzəltmə isim olmalıdı, həmin ki kö onun kökü də feil olmalıdı. Yəni feildən düzəlməlidir. Döyüşçü də bu dəfə daha üşəqli idi. Döyməkdən döyüşmək sözü var. Döyüşməkdən döyüşçü. Düzəltmə isminin deyə kökü döyüşçü isimdir də, düzəltmə isimdir. Çöchü fiildi. Bel, döymək feili var. Döyməkdən döyüşcü. Birin döyür, birinlə döyüşdür. Onu döyürsən, ona döyüşsən. O mənada, ona görə döymək sözü çöküdü. Bir yerdə uzaqdan görünən qaraaltı bizi qorxutmurdu. Burada bir şey yoxdu. Qorxmaq feildi, qorxutmaq yenə feildi. Bu narahatlığı hələ də davam edirdi. Burada bir şey yoxdu. Narahat, narahatlıq isimlə isim düzəlib. Onun qarşısında xeyli çətinlik var. Çətindən çətinlik, isimdən ism düzəlir yenə. Ya da daha doğrusu, sifətdən ism düzəlir. E, i̇namsızlıq, inamdan inamsızlıq. Burada da yaranıb e, isimdən sifət düzəlir yenə. Bəli, e, deyildik kimi, D-də sifətdən düzəlmiş isim, E-də də isimdən sifət düzəlir. Yəni bizə amma soruşurdu ki, düzəltmə ismin kökü fel olsun. Düzəltmə isim olsun, ondan sonra kökü fel olsun. Zətf burada qalır A variantı dəyməkdən döyüşmək, döyüşməkdən də döyüşsə. Sonra burada gəl İngiliscə suallar uşaqlar. Yəni onun istəsə izahlı bir şəkildə ə, alınsa, onda kanala işləyirəm. Oldu uşaqlar, sağ olun, salamat qalın. Hələlik. Videonu bəyəndinizsə, kanala abunə olmağı unutmayın. İnşallah ki. Abunə olun. Salamət.